Azərbaycan milli mətbəxi möhtəşəmdir. Dadlıdır, ləzzətlidir, həm də müalicəvidir. Bu aralar bir balaca nasazlandım və tez ağlıma nə gəldi? Əvəlikli, umaclı şorba. Umacı hazırladım. Əvəliyi isti suda pörtdüm ki, əvəliyin acısı çıxsın. Süzdüm, təzdən acını sıxdım və qoydum bir kənara. Xırda doğranmış soğanı yağda qovurdum. Su əlavə elədim, su qaynara düşən kimi. Duz, sarıkök, istiot əlavə elədim. Alça turşusu, acısı sıxılmış, pörtülmüş əvəliyi və umacı. Və qoydum qaynamağa. Və bu cürünə 2 dəqiqə bişəndən sonra artıq xörək hazırdır. Umaclar yuxarı qalxanda o deməkdir ki, xörək hazırdır. Çox dadlıdır. Sizlərə nuş olsun.